Her vaxtınız xeyir olsun, hürmetli xanımlar ve canablar. Değerli qonaqlarımızın hamısını Cümeyrə Bilgə Beach Otelində keçirilən Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun təsis etdiyi Caspian Energy Integration Award 2013 mükafatının təqdim etmə mərasiminə həsr olunmuş təntənəli gecədə ürəkdən salamlayırıq. Bugünkü mərasimdə iştirak etdiyinizə görə təşkilatçılar adından hər birinizə dərin təşəkkürlərimizi çatdırmaq istərdik. Heç kim üçün sir deyil ki, yeraltı ehtiyatlar baxımından zəngin bir potensiala sahib olan Azərbaycanın iqtisadi cəhətdən əsas zənginliyi digər ehtiyatlara görə qabaqcıl olan neft və təbii qazdır. Təbii ki, neft-qaz sektoru iqtisadiyyatın digər sahələrinin inkişafında aparıcı qüvvə rolu oynamışdır. Bununla birlikdə Azərbaycanın yerləşdiyi əlverişli coğrafi mövqeyi və təbiət şəraiti, zəngin yeraltı və yerüstü sərvətləri ölkəmizdə təsərrüfatın istənilən sahəsinin formalaşmasına və inkişafına geniş zəmin yaradır. Belə ki, Azərbaycanın inkişaf potensialı qeyri-neft sənaye sahələri içərisində maşın qarıma və metal emalı sənayesi, elektroenergetika və elektronika, yüngül sənaye, turizm və son zamanlar inkişafına xüsusi diqqət yetirilən kosmik sənaye sahəsini də qeyd etmək olar. Və çox sevindirici bir haldır ki, mərasimdə iştirak edən şirkətlər və onların təmsilçiləri məhz yuxarıda qeyd olunan sahələrdə böyük bir nəticələrə sahib çıxıblar, böyük bir nəticələr əldə etmişlər və məhz buna görə də belə yüksək mükafata layiq görülürlər. Sizi bu münasibətlə ürəkdən təbrik edirik və mən böyük məmnuniyyətlə ilk əvvəl mikrofon qarşısına Caspian Energy Integration Award mükafatının təsisçisi, Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun baş icraçı direktoru cənab Telman Əliyevi dəvət etmək istərdim. Buyurun. Hörmətli səfirlər, hörmətli klub üzvləri, xanımlar və cənablar, icazə verin sizi Caspian Energy Integration Award 2013 Beynəlxalq mükafatının 9-cu təqdimat mərasimində salamlayım. Caspian Energy Integration Award 2013 Beynəlxalq mükafatı dünyanın 50 ölkəsində keçirilən internet sorğu nəticəsində Bakıda, Moskvada, Ankara'da və Astana'da təqdim olunur. Bu mükafat Xəzər, Qaradəniz və Baltik regionlarında il ərzində əldə etdiyi nailiyyətlərə görə siyasi xadimlərə, dövlət məmurlarına, diplomatik nümayəndələrə, dövlət və özəl şirkətlərinin rəhbərlərinə təqdim olunur. Caspian Energy Integration Award 2013 Beynəlxalq mükafatı Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun dəstəyi ilə həyata keçirilir. Xəzər Avropa İnteqrasiya İşgüzar Klubu 2002-ci ilin iyun ayında regionda fəaliyyət göstərən iri neft-qaz şirkətləri və Caspian Energy International Media Group'un iştirakı ilə yaradılmışdır. Klubun ilk yaranma tarixindən bu günə kimi Klubun sədri Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevdir. Bugün klub öz sıralarında dünyanın 50 ölkəsindən 500-dən artıq şirkət və təşkilatı birləşdirir. Klubun dəstəyi ilə fəaliyyət göstərən Caspian Energy International Media Group çərçivəsində hal-hazırda 6 beynəlxalq jurnal, informasiya agentliyi, marketing tədqiqatları şirkəti, 30-dan artıq internet layihə, həftəlik internet qazet və onlayn neft-qaz ensiklopediyası fəaliyyət göstərir. Məhz klubun sədri Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin dəstəyi nəticəsində Xəzər Avropa İnteqrasiya İşgüzar Klubu Xəzər Qaradəniz və Baltik regionunda fəaliyyət göstərən iri nüfuzlu beynəlxalq təşkilatlarından birinə çevrilmişdir. Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun fəxri üzvləri Avropa Birliği və MDB ölkələrinin prezidentləri və baş nazirləri, səfirləri, dövlət komitə və agentliyi rəhbərləri,
Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının təşəbbüsünü dəstəkləyərək Xəzər, Qara Dəniz və Baltik regionunda biznes mühitinin inkişafında aktiv iştirak edirlər. İcazə verin bugünkü tədbir iştirakçıların adından Azərbaycan Respublikası Prezidenti Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun sədri İlham Əliyev cənablarının fəaliyyətimizə verdiyi dəstəyə görə öz dərin minnətdarlığımızı bildirək. Həmçinin 2005-ci ildə ilk dəfə keçirilən Caspian Energy Integration Award beynəlxalq mükafatın təşkilində öz dəyərli tövbəsini və məsləhətləri ilə bizə dəstək olan Azərbaycanın birinci xanımı Mehriban Əliyevaya bugünkü mərasimin iştirakçıları və kollektivimizin adından öz dərin minnətdarlığımızı bildirək. Hər il olduğu kimi bu ildə bizə dəstək olan şirkətlərə və şirkət rəhbərlərinə öz dərin minnətdarlığımızı bildiririk. Bugünkü mərasimin baş tərəfdaşı Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri cənab Babar Zayevə və həmçinin tərəfdaşları olan Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədri cənab Arif Əskərov, Fugro Survey Caspian şirkətinin baş menedjeri cənab Chris Mota, Akord Sənaye Tikinti İnvestisiya Korporasiyasının Direktorlar Şurasının sədri, baş direktoru cənab Xaqani Quluzadəyə, Sokar AGŞ şirkətinin baş direktoru cənab Ramin Usayevə, Baxter MMC-nin baş icraçı direktoru cənab Richard Shearer-ə öz minnətdarlığımızı bildirək. Və son olaraq bu illər ərzində fəaliyyətimizdə göstərilən dəstəyə və əməkdaşlığa görə bütün dövlət qurumlarının, şirkət və təşkilatların rəhbərlərinə dərin minnətdarlığımızı bildiririk. Bugünkü mərasimin bütün qalib nominantlarını təbrik edirəm. Onların işlərində yeni uğurlar və müvəffəqiyyətlər arzu edirəm. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.